Hər il dekabrın 15-də Beynəlxalq Çay Günü qeyd edilir. Dünyada sudan sonra ən çox içilən faydalı içkilərdən birinin bayramıdır. Çayın istehsalına ilk dəfə ölkəmizin cənubunda 20-ci əsrin əvvəllərində başlanıb. Yerli çaylarımız tarixən həm ölkə daxilində, həm də xaricdə özünə məxsus dadı ilə seçilib. Adına şeirlər qoşulan, mahnılar bəstələnən çay min bir dərdin dərmanı adlandırılıb. Azərbaycan çayı həm dad keyfiyyətlərinə görə, həm keyfiyyət baxımından digər klasik ölkələrdə yetişdirilən çaylardan da qat-qat üstün olmuşdur. Və bu baxımdan Azərbaycan çayının şöhrəti ildən ilə artmışdır. Subtropik iqlim şəraitində becərilən çay plantasiyaları əsasən Lənkəran, Astara rayonlarında üstünlük təşkil edir. Yenicə əkilən çay kollarından ilk məhsul azı 3-4 il sonra əldə olunur. Tam məhsuldarlıq isə 8-10 il təşkil edir. Azərbaycan ərazisində 20.000-1.000 hektar çaya yararlı torpaqlar müəyyən olunmuşdur. Lakin onun 13.400 hektarı əkin altında olmuşdur Respublika üzrə. Bunun da 7.000 hektara yaxın, yəni 6.876 hektarı səkcə Lənkəran rayonu ərazisində düşür. Eyni çay kollarından bahalı və nisbətən ucuz çaylar əldə oluna bilər. Bahalı çaylar may ayında ilkin yığılan zərif yarpaqlar hesab olunur. Sahələrdən toplanan yaşıl çay yarpaqları qurudulduqdan sonra fabrikdə çeşidlənərək növlərə ayrılır. Cənub bölgəsində istehsal edilən çaylar dəfələrlə beynəlxalq sərgilərdə nümayiş olunaraq böyük maraqla qarşılanıb. Hazırda ölkəmizdə yerli iqlim şəraitinə uyğunlaşdırılan 30-a yaxın çay növü becərilir. Bu çaylar içərisində Lənkəran çayı birinci yeri tutur. Buta, çiçək və tək yarpaq qruplarına bölünən Lənkəran çaylarının qiyməti də müxtəlifdir. Lənkəran çayının ən keyfiyyətlisi elə bil avqust aylarında yığılır fileş 3 yarpaq. Onda da dəyərlidir. Bir də var, bizdə deməli onu ildə ən uzaq başı 3 kilo, 4 kilo yığmaq olsun. Yəni qrup formasını deyirəm. O da həmin çay deməli səhər-səhəri gün dəyməmiş şeh formasında onları yığırlar. Yarpaq pöhrələr açılmamış, açılmır. O formada onları yığırlar və onu istisal edirlər. O da ki, çox dəyərli, bahalı qiymətə gedən çaydır. Mütəxəssislərin fikrincə, bahalı çay səhər saat 6:00-da günəş doğmamış bir saat ərzində yığılır və xüsusi texnologiya ilə hazırlanır. Bu çay çox məhdud miqdarda olduğundan qiyməti 500 manatdan 2000 manat arasında dəyişir və əsasən Avropa bazarına çıxarılır.